Qarabağ müharibəsinin bitişindən Azərbaycanın tarixi qələbəsindən biril ötür. Qələbəni qeyd etmək üçün insanlar qənimətlər parkına axın edir. Qazilər, şəhid ailələri, döyüşçülər və vətəndaşlar bugünlə bağlı öz təəssüratlarını bizimlə bölüşüblər. İkinci Qarabağ döyüşünün qalibi iki ağlar ağır döyüşlərdə tankda itirmiş tank tuşlayıcısı Qazi Camalov talib. Bugün ən fəxirli gündür. Düzdür, bu yola çıxarkən çox qardaşlarla çıxdıq, amma geriyə dönərkən, zəfər əldə edərkən çox qardaşlarımızın yarı faizindən çoxsunu itirdik. Hamısı onlar bir qardaşdır, unudulmayacaq heç vaxt. Bizim cənab prezidentimiz, Ali Başkomandanımız və bir də sərkərdəmiz İlham Əliyevin sayəsində bir yumruq olduq və torpaqlarımızı işğal altından azad etdik. Çox şükür bu günümüzə. Müharibə dövründə biz qazandıq. İndi də millətimiz sağ olsun, dəyərini verir, bizləri unutmur. Çox sağ olun, hər kəsə sağ ol deyirəm, Qarabağ Azərbaycan. Bayramımız mübarək, hamının ürəyi şaddır. Belə biz 200 ildir bu məmləkətin tarixində görüşməmişdik ki, zəfər olsun, torpaqlarını alsınlar. Və fəqət də bu Azərbaycan yox, indi 50 milyon Azərbaycanlı eşqlə baxır bizimlə. Hüseynov Nazim Mərdanoğlu, Qarabağ qazisi. Allah bu günü bizə yaşadığımız şəhidlərimizə rəhmət eləsin. Qalan qazilərimizə, bax bu gəzən qazilərimizə can sağlığı versin. Yəni gün o gün olsun Xan kəndində bax belə azad gəzək. Tam Azərbaycanımızı erməni mənfurlarından, gavurlarından azad edək. Millət də rahat yaşasın. Sağ olun, var olun. Mən deyirəm ki, Xan kəndində görüşənə dək. Cəmi şəhidlərimizə Allah rəhmət eləsin. Şəhid anaların qabağında baş əyirik. Torpaqlar hamısı qanı bahasına alındı. Başda Ali Başkomandan olmaqla bütün Azərbaycan xalqını qələbə münasibətindən hamısı gözü aydın olsun. Özüm Qarabağ qazisiyəm. Birinci də yaralanmışam. Askolka ilə güllə yarası ilə, bir də ki, birincidə də iştirak eləmişəm, ikincidə də. İkincidə qarın üstündə yatmaqdan koronavirus tutdum. Soğuqdan qarın üstündə yatmaqdan 10 nəfər adam şeydən, müharibədən, ikinci müharibədən qeyddiyi dalan. Hələ indiyəcə canımla əlləşirəm ki, sağ qalın. Digər dərmanları zada atıram. Allah verdi o sevinç, Allah verdi o Arifin bacısı şəhid. Fəxr eləyirəm, zəfər günümüzü sevinirik. Çünki qalib ölkənin qalib vətəndaşları artıq. Torpaqlarımız bizdədir, qurur duyuruq. Var olsun Azərbaycan, var olsun komandanımız, Ali Başkomandanımız. Bundan artıq nə istəyə bilərik, anam? Kənan Aşırov. Vətən müharibəsində harada döyüşmüşsünüz? Cəbrail, Qubadlı, Laçın və s. Bu şəkildəki? Şəkildəki bu döyüşçü qardaşımızdır, döyüşçü yoldaşımızdır. Allah rəhmət eləsin, hər biri bizim qardaşımızdır. Onun timsalında 11 min şəhid qardaşımızın hər biri. Yəni şəhid şəhiddir, istər 92-ci ildə, istər indiki şəhiddə. Allah bütün şəhidlərimizə rəhmət eləsin, biz onlarla fəxr edirik. Onlar bizim at yerimizdir. Bugünkü gün bizə qədər xoş şükür. Bugünkü gün xoş şükür. Biz atabara kimsə qazıyıq. Birinci Qarabağda döyüşmüşəm, ikinci də o oğlum döyüşübdür, bizə qədər şadam ki. Bugünkü günə bayramımız mübarək olsun. Mən Mədisadə Teymurun bibisiyəm. Mən qəhrəmanımla qürur duyuram. 44 günlük müharibədə 44-cü gün şəhid olan şəhidim Teymur Mədisadə baş leytenant Şuşada şəhid olubdur. Bu gün onun şəhadətə qovuşduğu gündür. Bu gün mübarək gündür. Bütün şəhidlərin qarşısında baş əyirik. Onları doğan anaların qarşısında, onları tərbiyə verən ataların qarşısında baş əyirik. Bu gün onların günüdür. Bu gün 10 milyonun xalqın günüdür. Bu gün zəfər günüdür. Zəfər gününüz mübarək. Təzəxan müəllim, Yeni İctimai Nəzər Şurasının sədr müavini. Rus dili müəllimi, yardımlarına gəlmişəm və bu gün bütün dünya Azərbaycanlılarının böyük bayramıdır, zəfər bayramıdır. 70 milyonluq xalqımız hamısı gözü Bakıya dikilib və bu gözəl möhtəşəm bayramı izləyir. Biz də çox sevinirik. Biz uzun müddət istismarda olan torpaqlarımızı şəhidlərimizin qanı canı bahasına, bizim qazilərimizin sağlamlığı bahasına geri qaytardıq. Möhtərəm Ali Başkomandanımızın səyi nəticəsi
nəticəsində, uzaq görən siyasətin nəticəsində və mən bütün Azərbaycan xalqını, sizi də təbrik edirəm. Zəfərimiz daim olsun. Bizim Allah şəhidlərimizə rəhmət eləsin, qazilərimizə can sağlığı versin. Bütün xalqımızın gözü aydın olsun. Çox təşəkkür edirəm. Sağ olun, var olun. Bundan əlavə Gürcüstan vətəndaşı olan Dimitri Qapanadze də kanalımıza müsahibə verib. O, Bakıya məhz qələbəni qeyd etmək üçün gəldiyini bildirib. Mən birinci dəfə Azərbaycan milləti çox mübarək edirəm. Bugün Azərbaycan zəfər günüdür, 8 noyabr. Hamıya təbrik edirəm. Azərbaycan xalqı, bütün Azərbaycan milləti, bizim Gürcü milləti, biz qardaş dostlar bir yerdə idik hər vaxt. Azərbaycan Eta Qarabağ, Qarabağ Azərbaycandır. Yaşasın Azərbaycan, Azərbaycan xalqı, cənab prezident. Bayram üçün gəldi Azərbaycanda.